Parkinson xəstəliyi yaşlı nəsil arasında ən çox təsadüf olunan xəstəliklərdən biridir. Parkinson xəstəliyi əsasən 3 əlaməti var. Sakitlik əsməsi, yəni xəstə duran yerdə əlində əsmə yaranır. Xəstədə hipokineziya yaranır, yəni hərəkət məhdudluğu yaranır, hərəkəti get-gedə azalır və rigidlik, əzələdə rigidlik yaranır. Parkinson xəstəliyi zamanı xəstələrin orta beyində qara substansiya deyilən bir maddə var. Orada həmin o maddə degenerasiya olduğuna görə, yəni quruduğuna görə orada dopamin deyilən bir maddənin ifrazı azalır. Həmin dopamin elə bir maddədir ki, insan hərəkətinin aktivlik yaradır. Dopamin azaldığına görə belə xəstələrdə əsmə yaranır. Əsmə əsasən asimetrik olur. Yəni əlin birindən ən çox sağ əldə başlayır. Yavaş-yavaş əsmə sakitlik duran yerdə olur. Sonra əsmə get-gedə artır. Həmin əlin ayağına, o biri tərəf ələ və əks tərəf. Elə olur ki, dörd ətrafında əsmə yaranır. Əsmə hətta bədənin başqa üzvlərində, o cümlədən baş nahiyəsində, dodaq nahiyəsində əsmə yaranır və gec hallarda. Əsmədən başqa xəstələrdə hipokinezi olur. Yəni xəstəni hərəkət etdirəndə o yavaş-yavaş hərəkət edir. Əlin hərəkət etdirə bilmir, ayaqları kiçik addımlarla atır. Bir də xəstələrdə əzələ rigidliyi yaranır. Yəni xəstələrin əzələrində rigidlik yaranır. Həmin xəstələrin qolunu dirsək oynağında, mil bilək oynağında açıb bükəndə əzələ ilişə-ilişə gedir. Yəni buna dişli çarx sindromu deyirlər. Parkinson xəstəliyi müddəti uzandıqca belə xəstələrdə əsmədən, hipokineziyadan başqa olaraq bunlarda yuxu pozunluğu da yaranır. Belə xəstələrə gecələr yuxuda hallüsinasiyalar olur, xoşa gəlməz yuxular görür. Hətta yanında yatan insanı zərbə ilə vura bilir və səhər-səhər duranda bunda nə baş verdiyini öz hiss eləmir və yadında da qalmır. Sonra belə xəstələrdə vegetativ sinir sistemində pozunluğu nəticəsində bunların ağız suyu ifrazı artır. Xəstə danışanda duran yerində ağız suyu ifrazı ağzından tökülür və bu da xoşa gəlməz hal yaradır. Sonra get-gedə belə xəstələrdə vegetativ sinir sisteminin başqa funksiyalarında, məsələn belə xəstələrdə tez-tez yüngül bayıra getmək, xüsusən gecələr tez-tez sidiyə getmək hissləri yaranır. Bu da bunlarda xoşa gəlməz hal yaradır və yuxu pozunluğu. Belə xəstələrdə vegetativ pozunluğun ən çox təsadüf olanı qəbizlik olur. Bunlar böyük bayıra getmək çox çətinliklər çəkirlər. Hətta belə xəstələrdə iyi bilmədə itə bilir. Ümumiyyətlə, Parkinson xəstəliyi yaranmamışdan əvvəl onlarda müəyyən preklinik əlamətlər olur. Bu əlamətlərdən ən çox hiposmiya, yəni qoxu bilmə hissi itir. Belə xəstələrdə qəbizlik yaranır və yuxuda pozunluq olur. Müəyyən müddət, yəni bir neçə il keçəndən sonra Parkinson xəstəliyinin özü klinik olaraq üzə çıxa bilir. Ümumiyyətlə, Parkinson xəstəliyinin müalicəsi çox da üz güldürücü olmasa da müəyyən köməklər etmək olur. Parkinson xəstəliyi müalicəsində ən çox dərman preparatlarından istifadə edilir və çətin hallarda bunların cərrahi müalicəsi də var.